Qərbi Azərbaycanlılar və onların yurt həsrətindən bəhs edən Türkiyədə Qərbi Azərbaycan izləri sənədli filminin təqdimatı olub. Kənd kənd, ən son şəhər şəhər köçü. Filmin təqdimat mərasimində iştirak edən deputatlar, ictimaiyyət və media nümayəndələri, tarixçilər və gənclər mövzu ətrafında fikirlərini bölüşüblər. Azərbaycanın dədə-baba torpaqlarından, Qərbi Azərbaycandan mühacirətə getmiş insanları, onların oradakı acı hekayələri bununla bərabər Türkiyə Cümhuriyyətinin qurulmasındakı xidmətləri olan Qərbi Azərbaycanlardan bəhs edirik. Son Rəvan xanının, Həsən xanın nəvəsi müsahibə verib bizim sənədli filmdə və Türkiyədə bu həm Qərbi Azərbaycandan olan köç prosesini araşdıran alimlərimizi biz danışdırmışıq. Qeyd edək ki, Gənclər Fondunun dəstəyi ilə Qızılbaş Gənclərin Maariflendirilməsi İctimai Birliyinin hazırladığı bu film Qərbi Azərbaycanlıların öz torpaqlarından zorla köçürülməsi haqqında tarixi faktları əks etdirir. Sümbül Hüseynova, Arif Əliyev, APA TV.